Sahibkarlar işğaldan azad olunan ərazilərdə qida və ictimai iaşa məsələlərinin yaradılmasına və bu sektora investisiya qoyuluşuna böyük maraq göstərir. Bunu qida sənayesi və ictimai iaşa sektoru, mövcud vəziyyət və perspektivlər mövzusunda keçirilən onlayn forumda Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov deyib. O məsələ ilə bağlı indiyədək KOBİ-yə 243 sahibkarın müraciət etdiyini bildirib. İşğaldan azad edilmiş ərazilərdə geniş biznes imkanları yaranacaqdır. Agentliyə daxil olan müraciətlərə istinadən sahibkarlar işğaldan azad edilmiş ərazilərdə qida və ictimai iaşə müəssisələrinin yaradılmasına və bu sektora investisiya qoyuluşuna böyük maraq göstərir. Biz bunu görürük. Kifayət qədər çox müraciət var agentliyə. İşğaldan azad edilmiş ərazilərdə biznes qurmaq istəyən sahibkarlar tərəfindən konkret qeyd etmək olar ki, agentliyə 243 müraciət daxil olmuşdur bugünkü günə kimi. Müraciətlər əsasən istehsal, turizm, tekstil, tikinti, tibb fəaliyyəti, eləcə də qida sənayesi üzrə ictimai yaşa və kənd təsərrüfatı sahələri ilə bağlıdır. Bu sahibkarlara növbəti mərhələdə agentlik tərəfindən lazımı informasiya, əlaqəndirmə və məsləhət xidmətləri də göstəriləcəkdir. Qida Təhlükəsizliyi Agentliyinin sədr müavini Bala Rəhim Quliyev işğaldan azad olunan ərazilərdə sahibkarların üzərinə düşən məsuliyyəti bölüşmək üçün xüsusi fəaliyyət konsepsiyasının hazırlandığını və aidiyyəti üzrə təhvil verildiyini deyib. Agentlik Qarabağda fəaliyyət göstərəcək sahibkarları onlarla aktiv əməkdaşlığa dəvət edib.